Əslində, indiyəcəm bu delimitasiya ilə bağlı, demarkasiya ilə bağlı heç bir razılıq əldə olunmayıb. Sadəcə komissiyalar, sadəcə komissiyaların adı var, belə deyə bilərik. Bugün də növbəti bir görüş Brüsseldə planlaşdırılır. Bilmirəm, həyata keçəcək yoxsa yox. Amma şəxsən vətəndaş olaraq bu görüşdə mənim gözləntim həddindən artıq azdır. Amma sizin fərqli yanaşmanız ola bilər bu görüşlə bağlı. Nəsə dəyişə bilərmi, ehtimal varmı? Düz deyirsiniz, Rəhman. Mənim fərqli görüşüm var. Nə üçün? Çünki mən tarixi yaxşı bilirəm və mən bilirsiniz ki, çox vaxtları Fransada da öz diaspora fəaliyyətimdə bu həqiqətləri danışıram. Siz bilirsiniz ki, ayın 15-də Senatda qətnamə hazırlanır. O günü biz danışdıq. Amma məsələ ondadır ki, Fransada və xüsusən də siyasətçilər də bizim regionun incəliklərini bilmir. Burada məsələ nə yerdədir? Məsələ ondadır ki, Azərbaycan-Ermənistan o əsas sərhədi ki, deyilib. Mən onu deyirəm, qeyri-status ya da şərti sərhəd. Orada hüquqi boşluqdur. Bu nə deməkdir? Heç vaxt Ermənistan və Azərbaycan müasir ölkələr arasında bu sərhəd baxılmayıb və heç bir razılıq yoxdur. Düzdür, əslin əvvəlində planlaşdırılmışdı ki, Azərbaycan və Ermənistan arasında müqavilə bağlanılsın və həmin müqavilə bağlanmayıb. Məsələ o nədədir? Məsələ ondadır ki, bu bizim cəmiyyətimizdə də çox vaxtı tabu olub, amma xaricdə bunu bilmir. Mən də şəxsən çox vaxt axtarmışdım, necə bu sərhədlər qurulub. Bilirsiniz, bu çox belə vacib məsələ. Çünki mən hüquqşünas kimi dedim, SSR-in müqaviləsini götürüm. Adətən belə müqavilələrdə, annekslərdə göstərir sərhədlər necə olur. Orada heç nə yoxdur. Azərbaycan-Ermənistan arasında dostluq haqqında müqavilə yoxdur. Yəni, nə deməkdir? Bu hüquqi boşluqdur. Onda sərhədlər necə çəkilib? O vaxtı mən bunu kəşf elədim. Leninlə görünür ki, bu münaqişini sonuna qoymaq üçün Şirk Qafqazın üstündə bu sərhədi keçidir. Və bu sərhədə bizim üçün əlverişlidir. Çünki o vaxtı yaylaqlar, qışlaqlar bizim ərazimizdəyizdir. Amma orada sonra nə oldu? Ermənistan istəri həmin Kaşasunun kitabında yaxşı yazılıb. Daşdan tutun, daha heç nə etməyəcək. Nə elədi? Onlar yavaş-yavaş yer komissiyaları, agrikultur komissiyaların vasitəsilə yavaşlara o qışlaqları, yaylaqları bizdən götürdülər. Yəni, bizə deyirlər, urbanizmə kimi. Siz bunu istifadə etmirsiniz, ancaq bunu istifadə eyin ömürlük. Amma bu torbaqlar sizə qalmayacaq. Ona görə də onlar yavaş-yavaş o sərhədləri dəyişdirir. Bəs bizim beynəlxalq hüquqla tanınan sərhədlərimiz var bu MT tərəfindən? O gün Makron da dedi, bilirsiniz, o 91-ci ilin sərhədləri, əgər indi o nə üçün bugün bu vacibdir? Çünki Rusiya Federasiyasının mövqeyi dəyişib, Rusiya Federasiyası deyib, kim nə ilə Sovetlər Birliyinə gəlib, o ilə də gedəcək. Ona görə də biz əslin əvvəlində 36-cı ilin xəritələri götürsək, o Zakafqaz Federasiyasını və bugünkü o həmin Makron o gün dedik 91-ci sərhədə qoysaq, əmin sərhədə administrativ, biz görərik ki, Ermənistan qanunsuz Sovet vaxtında Azərbaycandan torpaqlar götürür və bu bütün torpaqları qaytarmalıdır. Orada ikinci cəhətdir var. Naxçıvanla problem çox sadədir. Çünki Naxçıvan sərhədi status sərhədidir. Kars müqaviləsində 5-ci bəndində aneksində göstərir və Moskva sərhədi. Əgər siz Naxçıvan sərhədini götürsəniz, status sərhədini və bugünkü sərhədlərə qoysanız, siz görəcəksiniz Ermənistan hansı sahələri götürüb. Bizim qocaman professorlarımız, xüsusən Bakı Dövlət Universitetinə bir neçə məqalə yazıb və orada siyahı var. Hansı rayonda neçə hektar Ermənistan götürüb. Bütün bu torpaqları Ermənistan-Azərbaycanda qaytarmalıdır. Çünki bugün Rusiya Federasiyasının, yenə də deyirəm, bugünkü mövqeyi ondadır ki, kim nə ilə Sovetlər Birliyinə gəlib, o ilə də getməli. Yəni, sərhədlər 39-21 dekabr 1922-ci ilə həmin sərhədə götürməli. Bu, siz deyirsiniz, Sovet Rusiyanın belə bir təklifi var. Amma nəzərə alsaq, görüş Brüsseldədir və Qərb-Moskva formatından xeyli fərqlənir. Belə olan halda sizcə, Praqa sammitində delimitasiya ilə bağlı olan qərarın məhz 1991-ci ilə əsaslandığını nəzərə alsaq, sizcə Brüsseldə bəs məsələ ilə bağlı hansısa bir xəritə gündəmə gələ bilər? İndi bilirsiniz, o günü mən yenə də istinad edirəm Makron çıxışına, Fransa 2-18 oktyabrda, o nə dedi? Dedi ki, güya ki, onun tövsiyəsidir ki, Praqada birinci dəfə iki ölkə 91-ci ilin sərhədini tanıdılar. Amma əgər biz mətni yaxşı oxusaq, orada yazılıb ki, ancaq ərazi bütövlüyü prinsipi tanındı. Yəni, o vaxtı da 91-ci ildə yanında da BMT yarananda həmin müqavilədə, həmin bəyanatda. Orada ancaq siyasi bir sənəd idi. Nə üçün etmişlər ki, Sovetlər Birliyini qıtarmaq istəyirlər və təzə qurum yaranır.
Və ona görə o sənəd ancaq prinsip sənədidir ki, hər iki ölkə, bütün ölkələr ərazi bütövlüyünü tanıyır. Amma biz əgər bugünkü günə gəlsək, yenə də deyirəm, bizim Ermənistan-Azərbaycan sərhədi arasında ona görə şəxsi sərhəd boşluq var, hüquqi boşluq. Çünki heç vaxt bu belə sənədlər imzalanmayıb ölkələr arasında. Ancaq yerli komissiyanı, agrokultur komissiyası yolları ilə Ermənistan yavaş-yavaş Azərbaycandan torba götürür. Mən bir söz demək istəyirəm. Bilirsiniz, indi o videolar çıxır. O günü Twitter'da, Facebook'da çox mühüm bir video var. O, Ulu Öndərin bir deməli, məruzası var bir yığıncaqda. O danışır o Zangezur dəhnizi haqqında və deyir ki, 22-ci ildə Sovetlər Birliği yarananda o dəhniz arasında 10 kilometr də Ermənistan arasında. Yəni 40 kilometr deyil. Və vaxtı ilə yavaş-yavaş o 10 kilometr ordu 40 kilometr. İndi sual verilir Ermənistana, Brüsselə kimə istəyir? Makron da sual verir. Necə olur ki, 75 ildə Sovetlər Birliği haqqında ölkə yarananda, təzə qurum yarananda 10 kilometr idi bu dəhniz. İndi 91-ci ildə olub yox ki. Hardadır o delta deyirlər o fransızca söz. Hardadır o fərq? Yəni o fərqi Ermənistan yavaş-yavaş Ben həmin o proseslə mən sizə necə açıqladım. Ermənistan yavaş-yavaş torpaqlarımızı o götürüb. Və bugünkü, yenə də deyirəm, Naxçıvan problemi daha asandır. Çünki o sərhəd status fərqidir. Amma Azərbaycan-Ermənistan sərhədi həmin o prinsiplərdən necə qurulubsa 36-cı ilin xəritəsi üçün. Elə də olmaz. Ona görə də Rusiya Federasiyası yadınızdadır. Dedi ki, Putin də o günü dedi görüşdə, bizdə xəritələr var, baş qərargan xəritələri. Biz onları verəcəyik və həmin xəritələr üstündə bu ölçü biçiləcək və baxılacaq. Və məncə Ermənistanda cəmiyyətdə böyük şok olacaq. Çünki 70 bütün 20-ci əsr Ermənistan xalqı xulyalarda qalıb. Onların ideologiyası, elitası həmişə deyiblər ki, Ermənistana hamı borcudur. İndi də deməli qabağa gəlir ki, nəinki Ermənistan borcudur, Ermənistan qaytarmalıdır. Ona görə də Paşinyan bunu da başa düşməlidir və Ermənistan cəmiyyəti buna hazır olmalıdır. Prosesdən bu qədər uzanması bu hüquqi boşluqlara görə deyirsiniz. Bəli, çünki təzədən bizim arqumentlərimiz var, Rusiya Federasiyası mövqeyi var. Bilirsiniz, Rusiya Federasiyası mövqeyi bizim üçün, mənim üçün aydındır. Çünki Rusiya Federasiyasının özün bugünkü deməli, dövlət mənafelərini belə qurub. Ki, xüsusən çünki başqa ölkələrdən, Ukraynanın, Avropanın onun çəkişmələri var və ona görə də Rusiya Federasiyası bu deməli, mövqeyi seçib ki, 1922-ci ilin sərhədləri əsasında o sərhədlər ölçülsün, bilçilsin. Rusiya Federasiyası ümumiyyətlə bu mövqeyidir. Amma bu mövqe bizim üçün, bugün Azərbaycan üçün, üst-üstə üçün, nə üçün? Çünki biz də deyirik ki, əslin əvvəlində sərhədlər başqa cürə idi və Azərbaycan belə objektiv baxsaq, o baxımdan torpaqlar itirir. Və bu torpaqları bir gün Ermənistan Azərbaycana qaytarmalıdır. Ola bilər, hamısını yox, amma bir çox qismini qaytarmalıdır. Mən istərdim biraz da delimitasiyadan sonra, ümumiyyətlə delimitasiyanın belə desək, tərəfi olan Ermənistandır. Amma Ermənistanda bugün biz revanşist açıqlamalar da görürük. Çox böyük dilemma var. Yəni, bir tərəfdən sərhədlərin delimitasiyasına dair müzakirə aparmaq istəyirlər ki, bugün komissiya işini görür. Bir tərəfdən də kütləvi informasiya vasitələrində, cəmiyyətdə, hansı ki, hakimiyyətin birbaşa deyə bilmədiyi şeylər mediada əks olunur. Belə bir açıqlama verilib ki, əslində Soçi görüşündən sonra gördük ki, hərbi ekspertlər tərəfindən deyilən fikirdir bu. Bizim müharibədən başqa çarəmiz yoxdur. Bu da tezliklə olmalıdır. Məhz əvvəlki açıqlamana baxsa, bu da noyabrı göstərir. Sizcə verilən bu müharibə anonsların məqsədi nədir? Bu məqsədli formadadır mı? Bu nəyin təzliqidir? Bilirsiniz, məncə bütün bu Ermənistanda kampaniya, təzə kampaniya qərbdən gələn referanslara aid. Bilirsiniz ki, Fransada Azərbaycan qarşı böyük kampaniya başlayıb. İndi sərhəddə olan münaqişə, o təzə uydurmalar ki, Azərbaycan-Ermənistan torpağı zəbt edir. Yəni, çox çətindir onu eləmək, amma biz onu etməliyik. Yəni, hər dəfə siz xaricdə deyəndə ki, Ermənistan 2 il boyu, yəni noyabrın, 2020-ci il noyabrından bəri deməli, göndərib təxribatçıları, təzə minalar qoyub, bombalar qoyub və Azərbaycan bezib 270 insan həlak olub biz tərəfindən və ona görə də həmin aksiya keçirilib ki, Ermənistan təzə təxribatçıları göndərməsin, siz onları hamısını xaricdə açıqlayanda bu vəziyyət, yəni buna baxış dəyişir. Amma bugün Ermənistanda yəqin ki, konsensus var, onlar elə fikirləşirlər ki, böyük bacı gəlib, indi bizdə böyük bacı, onlar adətən Fransa deyir, gəlib onları oradan nəsə xilas eləyəcək, nəsə eləyəcək. Amma məncə, büt
Bütün bunları, hamısı puça çıxacaq, bunları heç nə olmuyor. Çünki beynəlxalq hüquqda, Avropada, Charles Michel zəkasında, Avropa İttifaqı Komissiyanın o səviyyədə və bizim bütün müttəfiqlər, Rusiya Federasiyası, Amerika Birləşdirə, hamısında konsensus var. Bir, heç bir status məsələsi yoxdur. Yəni, Ermənistan rəsmi deməli, tanıdı ki, Azərbaycan Respublikası ərazi bütövlüyünü, o status məsələsi getdi. Yəni, bütün böyük bir ermənilər, daşnaqların o iddiasalar onu puça çıxdı. İkinci, o ki, qaldı indi sərhədlərə, düz deyilsin, çətin məsələdir. Mən izah eləmək çalışdım. Nə üçün? Çünki Ermənistan vəziyyatı, cəmiyyəti şok gözləyir. Çünki bu məsələ artıq çıxsa, hamı başlayacaq axtarmağa, kim o vaxtı imzalayıb, kim vədlər verib, kim ermənilər erməni xalqını bütün 20-ci əsri boyu alladı. Deyib ki, bu hamısı bizimdir, hamısı bizimdir, ZOT da bizimdir, ZOT da bizimdir. İndi görərsiniz, ZOT kimin olacaq? Onları yoxsa bizimki bu sərhədlər təzdən ölçü biçiləndən sonra? Zaur bəy, siz qeyd edirsiniz ki, məhz bu müharibə anonsları, müharibə siqnalları qərbdən gələn bir şeydir. Sizcə Avropa İttifaqının missiyası ilə, ATƏT-in missiyası ilə əslində qərb bir növ onları yəni təşviq edirmi? Yox, mən belə deyirəm. Avropa İttifaqının planı başqa cürədir. Onların ümumiyyətlə, onların ümumi siyasi şarmışın, siyasi liniyası xətti belədir ki, sülhə nail olmaq, bütün infrastrukturları açmaq. Çünki Avropa, başa düşür ki, bu münaqişə, Avropada münaqişə çox vaxt çəkəcək və ona təzə xab lazımdır. Mən bunu niyə deyirəm? Çünki nəzərə alsaq ki, bütün missiyaların göndərilməsi məhz Fransanın da təşəbbüsü var orada. Yəni, onda belə çıxır ki, Fransa bu müharibə anonsların verilməsində birbaşa məsul şəxslərdən biridir. Mən artıq sizə demişəm, Vəfa xanım, bizim yeganə yolumuz var, iki yolumuz. Bizim təbliğatımı xaricdə gücləndirmək və qısa, ən qısa vaxtında elə bil ki, mən onu deyirəm, mən belə tezis özüm yaratmışam, tutubuşu prinsipi. Lazımdır tutubuşu prinsipi ilə etibarən 24 saat fransız dilində beynəlxalq Azərbaycan kanalı dərhal yaransın və bütün fransız olan ölkələrində danışsın. Mən sizə bir effekt deyirəm, bilirsiniz? Bax, siz yəni ki, bilirsiniz, ayın 18-də ERA TV-də Fransada mənim böyük müsahibəm keçdi, 40 dəqiqə. Hamı mənə yazdı, hamı da mən o videonu göndərim. Fransızlar o videonu baxır, sonra da mənə yazır ki, onlar başa düşürlər. O gündə bir də Kakazlı Fransızda böyük müsahibə çap elədim, Macronu da şərh elədim, hamısını orada ölçdüm, biçdim. Yenə də mənə, bilirsiniz, Fransa bir mən yaşadığım canıbda məşhur psikiyatr, çünki mən öz bütün şəbəkəmə göndərim. O mənə, Azərbaycanın heç bir adi ətiyyatı o adamı, amma psikiyatrdır. Mənə iki kəlmə söz yazdı, Canab Sadıq Bəyli, sizin o iki videosu, video bugün də intervyunu müsahibə mən oxudum, indi mənim üçün çox şey aydındır. Aydındır, bizə də əslində aydındır. Biz də bilirik ki, beynəlxalq hüquq baxımından hər şey Azərbaycan tərəfindədir. Azərbaycan lehinədir. Sadəcə Ermənistan prosesləri bu qədər uzatması, beynəlxalq hüquq onların əleyhinə ola-ola biraz bizi narahat edən məsələlərdəndir. Biz əlimizdə olan hüquq və ya hüquqi üstünlüklərlə ermənilərə təzyiq edib bu problemləri tez bir zamanda həll edə bilmərikmi? Biz artıq eləyirik, bilirsiniz, mən yenə də deyirəm. Xüsusən də delimitasiya ilə bağlı. İndi mən delimitasiyadan qayıdacam. Görürsünüz, beynəlxalq məhkəməsi, Haqa məhkəməsi, onun qərarı var, deməli, təxrəs alınmaz qərarı. Və orada yazılıb ki, Ermənistan POMA və VOMA iki hərbi qurumları buraxmalıdır. Bugün Ermənistan bunları buraxmır. Yəni, biz nə elə bilərik? Biz, məncə, yenə də həmin məhkəmədən tələb etməliyik ki, bu qərarın bu hissəsi icra olunsun. Çünki nə üçün? Həmin siz deyirsiniz, Ermənistanda revanşist o fikirlər həmin oradan gəlir. Çünki Paşinyanın onun zəifliyidir. Əgər Paşinyan, biz görmüşük mətbuatda, həmin o POMA-nın rəhbəri Paşinyana məktub yazıb, yalnızadır ki, buraxmıyım mənim qurumu. Sonra da heç də eşitməmişim. Yəni, Paşinyan belə zəifli göstərəndə həmin qurum Ermənistanda mövcud olmağa və yenə də vətəndaşlığı hərbi təlimlərə cəlb etməyə belə bir revanşi şey olanda onların axırı pis olacaq. Ona görə də Ermənistan bugün beynəlxalq məhkəmənin qərarına riayət etməlidir. POMA-VOMA təşkilatları buraxmalıdır və mən yenə də deyirəm, çox vaxt demişəm, Paşinyanın üsulları və hüquq üsulları o gələ Ermənistan publik sferasına bütün revanşistları, bütün o daşnaqları, kim Ermənistanı bugün müharibə aparır, onları kənarlaşdırsın, bir. Bir də universitet cərgələrdə professorlar, bilirsiniz, bu Fransa 3-cü Respublikasında olub, onları xüsusi qanunla kənarlaşdırsın, çünki bugünkü Ermənistanda bu qəbul edilməzdir ki, universitetdə müəllimlər hüquqi fakültəsində dərs deyir və sonra da orada harısa prezentasiya eləyir və orada tələbələr Azərbaycan bayrağını səhnədə cürür. Bilirsiniz,
Hamısı bundan gəlir. Çünki əgər siz gənc nəsli belə yetişdirirsiniz, ksimofobiyada, nifrətdə və yenə də xuliyalar cəmiyyətdə deyirsiniz, kimsə bizə sursat verəcək, silah verəcək və biz revanş eləyəcək, bu Ermənistan təzə məqlubiyyətə gətirəcək. Və yenə də ermənilər bir gün başa düşməlidir ki, yenə də qurban olacaq, yenə də çox adam olacaq və bunlar hamısının kökü daşnaqlardır və bugün Paşinyan bunu başa düşməlidir. Zaur bəy, vaxtımız çox təəssüf ki, az olduğuna görə son olaraq sizdən qısaca bir məsələ ilə bağlı da fikrinizi söyləmək istəyirəm. Surem Papikyan, Ermənistan Müdafiə Naziri Avropa İttifaqı Missiyasının rəhbəri ilə görüşübdü. Bu, son olaraq məlumatlardan biridir. Və Surem Papikyan hər cür dəstəyi verməyə hazır olduqlarını dilə gətiriblər. Sizcə son olaraq bu missiya çərçivəsində Avropa İttifaqının rəsmiləri ilə görüş necə təsir edəcək bundan sonraki münasibətlərinə və yaxud arxayınlıq yaradacaqmı onlar da hansısa bir məqamda? Bilirsiniz, Vəfa xanım, mənim fikrimcə, Ermənistan bugün həmin missiya çərçivəsinə hər cürə gizlətmək istəyir, nə üçün sərhəddə münaqişə olur. Çünki bizim argumentlərimiz var, onların da argumentlərimiz var. Amma bilirsiniz, bizdə üstünlük bizdə nə üçün? Çünki Avropa İttifaqı, onların ekspertləri, Azərbaycana gələndə ya da rəy sorğusu eləsə, biz onlara həmin o 2022-ci ildən sonra olan minaları göstərəndə, Azərbaycan torpağında o təxribatçıların, saxlanılmış təxribatçıları göstərəndə, onların protokolu, çünki onlara sorğu olub, onlar da iş aparılır TTX tərəfindən, hamısını göstərəndə Ermənistan bunlara cavab verməlidir. Necə olur ki, 10 noyabr 2020-ci ilinin 10 noyabrdan sonra Azərbaycan sahəsində, torpağında təzə bu təxribatçılar gəlib, minalar basırıb və 270 adam həlak olub. Buna kim cavab verəcək? Və Ermənistan bunu, məncə, bugün hər cürə onu gizlətmək istəyir. Onların bir amili var, bilirsiniz, çox o erməni daşnaqları Fransadan gəlirlər Ermənistana. Onlar güya ki, öz gözünlə görüblər, onları güya ki, görüblər, sonra qayıdırlar orada və orada danışırlar ki, biz olmuşuq, biz orada o yerdə olmuşuq, insanlar da danışmış, onlar qorxur. Mən də xayiş eləmişəm Diaspora Komitəsindən, həmin sahələrə gedim və öz görümlə görüm. Çünki mən Fransaya qayıdacaq bir neçə gündən sonra və bizim senatda da orada ola bilər aksiyamız olsun, yəni görüşlərimiz olsun və mən də istərdim öz gözümlə görüm o sərhədiz və sonra qayıdım Fransaya, deyim ki, mən də olmuşam, mən öz gözümlə görmüşəm və mən də bunları hamısını sizə ehtiraf etməyə və sizə təqdim etməyə hazıram.